Qax. Qafqaz Albaniyası. Mamırla örtülü sirlər. Qax rayonu. Başdan başa sirlə və möcüzə ilə doludur. Mamır basmış hər daşda açılışını gözləyən böyük sirlər gizlənib. Burada tarix və mif yanaşı gedir. Qədim Türk torpağının hələ açılmayan sirləri bizi gözləyir. Və biz yola düşdük. Kilsə. Eramızın 5-ci əsri, 453-cü il, Böyük Hun İmperatoru Attila, Burgund hakiminin gözəl qızı İdiko ilə evlənir. Sərkərdə ilə toy gecəsi yataqdaca müəmmalı şəkildə dünyasını dəyişir. Attila? Ampertunga öldü mü? Issız Acun kaldı mı? Ödlek köçün aldı mı? Bin direk yırtılır, bin direk yırtılır. Ulusu veren böleği yırtın yakarlayı. Sıkır bonu yurlayu. Sıktap gözü yürütülür. Sıktap gözü yürütülür. Sıktap gözü yürütülür. Sıktap gözü yürütülür. Attila'nın ölümündən sonra Hun İmperiyasını əhatə etdiyi xalqlar baş qaldırdılar. Alman Got tayfaları onun oğlu Ellak'ı öldürdüler. Həmçin Attila bir neçə dəfə yürüş edib taladığı Bizans da öz qorxunç düşmənlərindən azad oldu. Onlara və Attila'nın hakimiyyətə gəlmiş oğullarına qarşı siyasətini dəyişdi. Bizans Attila'nın oğullarına bağladığı müqavirələri pozdu. Əzəmətli sərkərdənin sağ qalan oğulları İrnik və Dəngizik Bizansa qarşı müharibə elan etdilər. Dəngizik bu müharibədə öldürüldü. Qax. Ləkit kəndi. Kötülü kəndinə gedən yolun kənarında, meşənin içində mamır kölkös basmış, yayın qızmar günlərində yarıqlarından, oyuqlarından zəhərli ilan ısıltısı gələn xarabalıq. O dəqiqə nəzərə çarpır ki, bu daş divar qalıqları sıradan tikilinin deyil, müəyyən sistemli bir kompleksin qədim əzəmətinin qalıqlarıdır. Bura 7 kilsə adlanan qədim manastırdır. Tarixçilər bu tikilinin ilkin tarixinin 7-ci əsrə aid olduğunu desələr də, arxeoloji qazıntılar nəticəsində tikilinin daha qədim zamanlarda, 5-ci əsrdə tikildiyi məlum oldu. 5-ci əsrdən, Attiladan, Böyük Hun İmperiyasından Qax rayonuna, bu rayonun ərazisindəki qədim manastır qalıqlarına qəfil keçidə bir az aydınlıq gətirək. Hun hökmdarı ilə həmin əsrdə Qafqaz Albaniyasının ərazisi olan Qax rayonundakı xarabalığı nə birləşdirir? Böyük bir sirrin açılışı olacaq. Bu barədə birazdan. Thank you.
haqqında danışdığımız əsrə qayıdaq. 5-ci əsr həm də Qafqaz Albaniyasında rahibliyin təşəkkül tapdığı dövrdür. Müxtəlif yaşayış tərzlərinə malik rahiblərin təriqəti yaranır, qadın və kişi manastırları tikilirdi. Elə təkcə Dağlıq Qarabağ ərazisində 3000-dən çox tərki dünya rahib yaşayırdı. 7 kilisə adlanan manastır kompleksinin inşası da həmin dövrə təsadüf edir. Bu manastırda yaşamış Alban rahibləri dini ayinlərin icrası və ibadətlə məşğul olublar. Manastır daxilindəki tikililərin araşdırılması onların burada bir növ natural təsərrüfat həyatı keçirdiklərini göstərir. Göstəricilər çoxdur. Taxıl saxlanması üçün yeraltı anbar, təsərrüfat küpü, təndir. Manastıra yaxın ərazilərin əkin-biçin sahəsi qismində istifadə olunması kimi həqiqətə uyğun ehtimal da var. Kompleks bunlarla məhdudlaşmır. Ətrafa, meşənin içinə doğru səpələnən çoxlu sayda iri daşlar manastır həyətinin bir vaxtlar qala divarı ilə əhatələndiyindən xəbər verir. Manastırın həyətinə iki yerdən qapı var. Tarix həmçinin şərq tərəfdəki dağın üstündə, hazırda kilsə qala adlandırılan müdafiə qalasının daş izlərində bugünə qədər saxlayıb. Manastırın tədqiqi zamanı daha bir neçə tikil aşkarlanıb. Bir zamanlar kompleksin yerləşdiyi dağın şərq və qərb qolları üstündə müşahidə məntəqəsi rolunu oynayan sövmələr. Həmçinin təhlükə zamanı gizlənmək üçün bir neçə yeraltı sığınacaq. Attila. Attila Avropada cızığından çıxmış Papa'nı yerində oturmaq üçün Roma'ya hücum etdi və nəticədə Papa diz çökərək ondan əfv dilədi. Attilanın ölümündən sonra yaranmış şərtlərdə nəvələri ancaq türk xristiyan torpağına pənah gətirə bilərdi. Burada böyük Fatihə və onun nəvələrinə ehtiram əlaməti olaraq manastırda 6 sövmə tikildi. Bu sövmələr bu gün də qalır. Burada nə gizlənib? Arxeoloji qazıntılar zamanı tapılan sümüklər göstərir ki, dəfn mərasimi xüsusi ehtiramla aparılıb. Burada kimlər dəfn olunub? Və niyə belə ehtiramla? Albaniya boyunca səpələnmiş manastırların heç birində bu memarlığın analogiyası yoxdur. Sirli 7 rəqəmi 7 kilsə, Ləkit kəndi hansı sirri daşıyır? Və ən nəhayət, Attilanın burayla nə əlaqəsi? Acını, xaçı müdafiə edən Fatihin izi ilə qədim türk xristiyan yurdu Albaniyanın ən sirli ərazisi qaxı dolanaq və izah tapmağa çalışaq. Ağla sığmaz, həqiqət açılacaq. 7 kilsənin böyük sirləri. Kürmük məbədi. Kürmük çayın yaxınlığında yerləşən qayalıqda daha bir məbəd kompleksi. Əsas məbədə aparan yolun üstündə ortasındakı çökəkli ilə birdəfəlik bağlanmış iri qapını xatırladan nəhəng qaradaş. Qaradaşın sinəsindəki bu çökəkli ilə bağlı əfsaniyə görə, bura hələ İsa Məsih'in sağlığında məbəd olub. Peyğəmbər çağırmaxa çəkiləndə qapılar daşa çevrilərək birdəfəlik bağlanıb. Zərdüşlü cizgiləri daşıyan başqa bir inanca görə isə qaradaşın içində qızıl xoruz yaşayır. İldə bir dəfə. Payızda, noyabr ayında gecə göydən inən mələk qaradaşın qapılarını aralayır. Səhər isə yenidən bağlayır. Səhərə qədər o mağaraya girə bilən adam xoşbəxtlik və ölümsüzlük qazanır. Deyilənə görə bu əfsaniyə inam o qədər güclüymüş ki, yerli əhali arasında ən qorxulu and kürmük məbədinə içilən and olub. İnsanlar hər şeyə and içməyə hazır olmuşlar, amma kürmük məbədinə and gətirməyə qorxurmuşlar. Bugün nəyin qaradaşın əl çatan yerlərində yandırılan şamların qara hissi, daşın his basmış yapışqanlı səthi insanların hələ də bu yer olan etiqadlarını qoruyub saxladıqlarından xəbər verir. Deyilənə görə qaradaş aralananda oradan qızıl xoruzun çıxacağına, uçub hansısa bəxtəbərin çiyninə qonacağına inanan əhali hələ də gətirib məbədin həyətinə xoruz buraxır və ya xoruz qurban kəsir. Lakin böyük bir ehtimalla bu nəhəng qaradaş sadəcə təbiət hadisəsidir. Qaradaşdan bir neçə addım oyandı,
insan əlinin zəhməti sayəsində inşa olunmuş qədim kürmük məbəd ucalır. İki sütunlu, xaç günbəzli, kifayət qədər iri bir tikil olan məbəd bir mərkəzdən və iki yan neflərdən ibarətdir. Tarixçilər deyir ki, məbədin dəqiq inşa tarixi əsrlərin zülmətində itib batır. Ehtimallardan biri də budur ki, 13-14-cü əsrlərdə kürmük məbədi kişi manastırı olub. Məbədin inşasında istifadə olunan tikinti materialları kürmük məbədinin günümüzdə qədər 4 bərpa tikinti mərhələsindən keçdiyini göstərir. Musa Kalankatlının yazdığına görə, ən birinci məhz Alban seyirbazları İsa Məsih'in doğulduğunu bilib Qüdsə gəlmişdilər. Hanı doğulmuş Yahudi padişahı? Biz onu şərqdə doğulmuş olduğunu gördük və təzim etməyə gəldik. Buna qədər xoruz qurban verməklə sitayiş edən Albanlar İsa'nın adından gələn qardaşı 1. Yakovun yepiskop təyin etdiyi müqəddəs yeliseyi qarşıladılar, gətirdiyi inanca qoşuldular. Amma Albanlar arasında dini parçalama da var idi. Hələ çoxları bu inancı qəbul etmək istəmirdi. Yelisey kişdə bütün Qafqazın ən qədim kilisəsini yaratdı. Ona qədər mövcud olan Ay məbədini xristiyan kilisəsi elan elədi. Albanlar bu bölgədə xristiyanlığa hamıdan erkən keçiblər. Hətta özlərini Qafqaza sırmaq istəyən haylar xristiyanlığı Albanlardan 270 il sonra Parfiyalı Qriqoridən qəbul ediblər. Üçüncü Vaçaqan, Ləkit və Qum məbədləri. Qafqaz Albaniyası dövrünə aid ən qədim məbədlərdən biri də Ləkit kəndinin 1 kilometrliyində, Ləkit çayının kənarında, yarğanın yaxınlığındadır. Tədqiqatlara görə Ləkit məbədi inşa tarixinə görə Pərqalası və Armatay məbədlərindən sonraki dövrə, yəni 4-5-ci əsrlərə aiddir. Məbəd forma itibarilə erkən orta əsr xristiyan məbədlərindən xeyli fərqlidir. Belə ki, məbədin inşasında xristiyanlıq rəmzlərinə uyğun olmayan üslub açıq nəzərə çarpır. Məbəd dairəvi şəkildə tikilib. Pilonlarla sütunların kompozisiyası bütünlüklə 8 güşəli biçimdədir. Məbədə qərb tərəfdən 3 giriş olub. Şərq tərəfdən bitişi 2 köməkçi otaqdan, cübhəxanadan daxili qapılar qoyulub. Cübhəxanadan birinin ruhani hücrəsi, digərinin isə qurbangah olduğu ehtimal edilir. Məbədin ilkin quruluşu 2 mərtəbəli olub və üstü kirəmitlə örtülüb. 30 metr aralıda xaç suyuna salmaq üçün istifadə olunan tikilinin hamamın qalıqları var. Məbəd həyətinin daxilində təsərrüfat quyusunun və kervansaray binasının yerləri də qalıb. Qapılar qərb istiqamətinə açılır. Tədqiqatçıların fikrincə, məbəd Bizans memarlığı üslubunda inşa olunub. Bu məbəd Suriyadakı Bosra məbədindən sonra xristiyan məbədlərinin ən görkəmli nümunəsi sayılır. Təəccüblü deyil. Həmin dövrdə belə məbədlərin tikintisində Suriyalı rahiblər iştirak edilmişdir. Maraqlıdır. Xristiyan məbədin tikintisi zamanı bu dinin rəmzləri niyə pozulur? Tədqiqatçıların izahı budur. Məbədin özülü Qafqaz Albaniyasına xristiyanlığın gəlişinə qədər qoyulub. Ehtimal olunur ki, məbəd Albanların xristiyan dininə qədər ki etiqad etdikləri ay inancı ilə bağlı olub və ay məbədi kimi nəzərdə tutulub. 5-ci əsrdə başa çatan Ləkit məbədi xristiyan məbədi hesab olunurmu? Cavab yenə də tarixin özündədir. Eramızın 5-ci əsri. 484-488-ci illər. Sasani Şahı Balaşın dövrü.
II Vaçenin ölümündən sonra hökümdarsız qalmış Qafqaz Albaniyası həm də dini tərəfimlər yaşayır. 470-ci ildən fəaliyyətində Arsaq hökümdarı kimi başlayan 3-cü Vaçaqan Şah Firuzun təzqi altında xristiyanlıqdan üz döndərib zərdüştlüyü qəbul etmək məcburiyyətində qalmışdı. Lakin hökümdar gizlicə İsiyə etiqad edirdi. Sasani Şahı Balaşın dövründə dini etiqadlara azadlıq verilir. Fürsətdən istifadə edən Vaçaqan maqların dini hesab olunan zərdüştlükdən imtina etmək üçün bəhanə axtarmağa və İsanın həqiqi tanrı olduğunu söyləməyə başlayır. 493-cü il. Artıq 3-cü Vaçaqan 30 il hökümdarsız qalmış Albaniyanı çağırdı. Hökümdar hər yerdə əhaliyə zorla xristianlığı qəbul etdirməyə başlayır. Başqa dini etiqadlar olanlar təqib edilir. İnsanların xristian dininə sövq etmək üçün məktəblər açılır, məbədlər tikilir. Özünün xristianlıqdan əvvəl qoyulduğu ehtimal olan Ləkit məbədində tikintisi 3-cü Vaçaqanın dövründə başa çatdığı güman edilir. Alban çarının təşəbbüsü ilə tikildiyi ehtimal olan daha bir məbəd Qum kəndinin mərkəzində Kiçik Dağ çayının sahilində yerləşən məbəddir. Üç tərəfdən eyvanla əhatələnən məbədin 3 nefi var. Məbədə şərq tərəfdən bitişik kvadrat şəkilli otaqlardan biri qurbangah, digəri ruhani otaqdır. Məbədin 3 qapısı olub. Qapıların üstü yarım göz şəkilli tağlarla bəzədilib. Qapılar eyvanlara açılır. Bu memarlıq xüsusiyyətləri tədqiqatçılara imkan verir ki, məbədin 5-ci əsrin sonlarında inşa olunduğu qənaətinə gəlsinlər. Bu dövr də 3-cü Vaçaqanın hakimiyyətinə təsadüf edir. Alban çarının bu məbədi tikdirmək üçün hansı motivləri vardı? Səbəb, təkcə həmin dövrdə insanların kütləvi olaraq xristianlığa cəlb etmək və bu məqsədlə çox sayda məbədlər tikdirmək deyildi. Bu məbədin də tarixi sənədlərə söykənən əfsanəsi var. Alban tarixçisi Musa Kalankantuklu yazır ki, Qafqaz Albaniyasına xristian dinini təbliğ edən ilk missioner Fələstinli Patrik Yelisey olub. Albaniyanın şimal şərqində fəaliyyətə başlayan Yelisey burada heç nəyə nail ola bilməyərək Şəki vilayətinə gəlir və burada Kiş kəndində ilk xristian məbədin əsasını qoyur. Yelisey Kiş kəndində Zərqun dərəsini keçib bütpərəstlərin müqəddəs səcdəgahları olduğu yerə gedir və orada şəhid olur. Onu kimin öldürdüyü məlum deyil. Qatillər misyonerin cənazəsini Gomeng adlanan bir xəndəyə atırlar və cəsəd uzun müddət həmin xəndəkdə qalır. Çox illər keçəndən sonra cəsədin qalıqları tapılır və Alban çarı həmin xəndəyin üstündə bir məbəd tikdirir. Məbədin tikildiyi Gomeng ərazisinin hazırda hansı yer olduğu barədə bir neçə ehtimal var. Bu ehtimalların biri də Gomengin Qaxın Qum kəndi olduğu barədədir. Patrik Yelisey Kalankatlının bütpərəslik kimi qeyd etdiyi zərdüştlər yaşayan əraziyə getmişdi. Qədim ərəb mənbələrində isə Qax ərazisinin Mukkan adlanan yerə aid olduğu deyilir. Gürcü sənnamələrində həmin yerin adı Movakan kimi keçir. Hər iki dildə bu söz Muqlar yaşayan yer anlamını verir. Deməli, böyük bir ehtimalla Yelisey Kiş kəndindən Qax ərazisinə gəlib və Qum kəndində öldürülüb. 3-cü Vaçaqanın bu yerdə məbəd tikdirməsi ehtimalı da məntiqlidir. Axı, məlumdur ki, xristianlığın erkən dövrlərində məbədlər əhali üçün müqəddəs sayılan yerlərdə inşa olunurdu. Qax nə qədər möcüzəli və sirli olsa da, onun hər kəndindən daha böyük sirlərlə tanış olursan, abidələrlə, sirlərlə, yeraltı keçidlərlə zəngin olan Qum kəndi. 12-ci əsr mütəfəkkiri Şeyx Nizami Gəncəvi də bu torpaqda doğulub. Nizami Gəncəvi öz əsərində mən dağlıq mahalı olan Qum şəhərinin ifadəsini işlədir. Alimlərdən Ziya Binyadov, Bolqret, Nizami Gəncəvin Azərbaycanın şimal ərazisində olan Qum mahalından olduğunu təsdiq edir. Qum indiki Qax rayonunda yerləşən Qum kəndinin ərazisində olan kiçik şəhər idi. Deməli, Nizami Gəncəvinin bu torpaqda doğulması faktı təsdiqlənir. Orta əsrlərdə indiki Qax rayonu kifayət qədər inkişaf etmiş və Albaniyanın ictimai-siyasi həyatında fəal iştirak edən bölgə olmuşdu. Ən qədim izlər bu torpaqda yerləşir və biz hələ bu sirləri aça bilmirik. Yunis Əmrə və Şeyx Tapdıq məqbərəsi. Böyük Türk Oğuz şairi Yunus Əmrənin təkcə Türkiyədə, Anadolu ərazisində sayca ondan çox məzarı var. Lakin Yunus Əmrəyə məxsus olduğu güman edilən ən qədim məzar Qaxın Oncalı kəndində, yerli əhali arasında Oğuz adı ilə tanınan məzarlıqda yerləşir. Bu
məzar Yunus Əmrənin mürşidi, yəni müəllim olmuş Şeyx Tapdıqla birlikdə olan yeganə məzarıdır. Məzarların hər ikisi yerdən 1 metr hündürlükdə çaydaşından tikilmiş hörgü ilə əhatələnir. Bir vaxtlar qəbirlərin üstündə olmuş daş kitabələrdən biri sonradan itirilib. 1980-ci ilin sonlarında epigrafik abidələri tədqiq edən tarix elmləri doktor Məşədi xanım Neymətova yazılı başdaşlarının surətini çıxardığı üçün insanlar bugün həmin məzarlarda kimlərin dəfn olunduğundan xəbərdardırlar. Məşədi xanım Neymətova tərəfindən oxunan kitabələrin məzmununa məlum olur ki, Şeyx Yunisin məzarının üstü təxminən 1400-cü ildə inşa olunub. Şeyx Tapdığın qəbir üstü inşası isə 1786-cı ilə təsadüf edir. Eyni dövrdə yaşamış iki şəxsin məzarının üstünün inşası arasında 400 ilə yaxın bir fərq var. Bu, nə sirdir? Məşədi xanım Neymətovanın qənaətinə görə, Yunus Əmrə Azərbaycanda olarkən vilayətləri qarış-qarış gəzərək, nəhayət Qaxın Oncalı kəndində qərar tutub. Sufi Yunus Əmrəni Qax rayonuna gətirən səbəb, burada məskunlaşmış Şaman dininə qulluq edən Qıpçaq türkləri arasında İslam dinini təbliğ olub. İngiliz şərqşünası Spencer Trimingame yazır ki, köçəri türk tayfalar arasında İslamın uğurla yayılmasının səbəbi Sufi dərvişləri, xüsusilə də şair ozanların fəaliyyəti ilə bağlıdır və bu şairlərin siyasında Yunus Əmrənin də adını çəkir. Ehtimala görə, Oncalıda qərar tutan Şeyx Yunis ömrün axırına qədər burada yaşayır. Öləndən sonra isə onu mürşidi Şeyx Tapdığın məzarının yanında dəfn edirlər. Hər iki şəxsin məzarının üstü isə onların müridləri, şagirdləri tərəfindən götürülüb. Məzarlar müxtəlif səbəblərdən dağıntılara məruz qaldığından müridlər tez-tez qəbristü yazıları təzələmək məcburiyyətində qalıblar. Bəlkə də bu yazıları təzələyən müridlərin qeyri-dəqiqliyi səbəbindən eyni dövrdə yaşamış iki şəxsin məzarlarının üstünün inşasında 400 il fərq əmələ gəlib. Hazırda hər iki məzar ziyarət yeridir və yerli əhali bura gələn zəvvarlar üçün müqəddəs yer hesab olunur. Güllük məbədi. Güllük məbədi Qax rayonunun Güllük kəndində, kəndin qərbində süni şəkildə yaradılmış böyük ölçülərə malik təpənin yanında inşa olunub. Bu məbədin də inşa tarixi haqqında heç bir dəqiq məlumatı yoxdur. Tədqiqatçıların araşdırmalarına görə Güllük kəndinin adının mənşəyi Alban tayfaları olan gellərlə bağlıdır. Güllük, gelluk, yəni gellərin çox sayda məskunlaşdığı yer deməkdir. Qax rayonu ərazisində səpələnmiş bax bu abidələr bizə həqiqəti tapmaqda kömək edəcək. Amma biz hələ həqiqəti tapa bilməmişik. Attila ilə bu torpağı bağlayan əsas səbəblər tapılmayıb. Bütün kəndlərdə yerləşən Alban məbədləri və müxtəlif türk tayfaları buranın Attila ilə birbaşa bağlı olması ilə bağlı fərziyələri təsdiqləyir. Lakin niyə məhz Qax rayonu, niyə məhz bu ərazilər? Bütün kəndlərdə yerləşən Alban məbədləri və çoxsaylı Alban abidələri böyük bir tarixin izini göstərir. Biz bu tarixi araşdırırıq. Koçun kolları Tungay Meli Kuru yerde yatıptı Salam Meleküm Göy Mehlede Göy Bulak Tungay Meli Gel yedek su doldurak Salam Meleküm Tungay Melik Reksi. Qaxın qədim məişət ənənələrindən biri də Tungay Məlik rəqsidir. Uzun qış gecələrində hər gecə bir qonşunun evinə yığılıb köməkləşərək yun daryan, çəhrə işlədən, xalça toxuyan qadınların işdən dincəlmək üçün müxtəlif rituallar olub. Nağıl, sevgi, qəhrəmanlıq dastanları danışmaqla, bayatı söyləməklə başlanan ritualların davamı isə qız gəlinin iki cərgə dayanıb, dəf çala-çala mahnı oxumaqları, rəqs etmələri ilə davam edib. Bu musiqili rəqsi ayinlərindən birində adı Tungay Məlikdir. Qaxın bəzi kəndlərində bu ayin hələ də yerli əhali tərəfindən yaşadılır. Bütün bunlar bu əhalinin türklərlə bağlılığını göstərir. Çox qədim zamanlardan türklər bu ərazidə yaşamış və sonralar digər türk tayfaları da bu ərazilərə köçmüşlər. Niyə ahva edirsən? Ahva etməyim neyirəm, ay bala. Qız köçürdən köməyim yoxdur. Ay nənə, kömək bizə. Ay qızlar, hova gəlin, hova. Sakit oturmayaq. Gəlin, hərəmiz bir boyatı deyək. Gecəniz xoş gəlin. Bizim el adətində
sarboş kəndində. Hov eləyəndə, məsələn, yun darıyıq, ip eyriyıq, yun didiyik ki, qızımızı ərə verək. Sonra bu yunla ipdən, bax, belə xalçalar toxuyuruq. Qıza cihiz üçün. Cicimi qoydum yükə. Qatını pükə pükə. Yarımı yola saldım, qanlı yaş tökə tökə. Sağ ol, ay nənə, sağ ol. Ay doğdu, pərli pərli. Yaylığım ucu zərli. Girəydim yar qoynuna, çıxaydım tərli tərli. Qızın yiyən olaydım, şişələrə doluydum. Uzun boylu oğlanın, nişanlısı olaydım. Ağ alma allanıbdı, budağı sallanıbdı. Cehil bilib getmişdim, saqqalı çallanıbdı. Bugün Qaxın ərazisində müxtəlif türk soylarına rast gəlmək olar və hər soy, hər boy öz adət-ənənəsini qoruyub saxlayır. Əzizim yad olmasın, ağzında dad olmasın, ulusun oğlundan ömründə şad olmasın. Qax mətbəxi ölkənin digər bölgələrinin mətbəxindən bəzi ştrixlərlə fərqlənir. Sərt iqlim tipinin hakim olduğu ərazidə yerləşən qax mətbəxi havasına uyğun olaraq xəmir və qaxac ətin, dənli bitkilərin bol istifadə olunduğu yeməklər, şirniyyatlar, sərt ədviyyatlar, tünd içkilərlə zəngindir. Mətbəx ənənəsi də qaxın izlərini qədim türklərə gedib çıxdığını göstərir. Demək, qədim türk yurdu olan qaxda Attilanın izlərini axtarmaq elə də təsadüfi deyil. 7 kilsə manastırının böyük Hun hökmdarı ilə əlaqəsini aydınlaşdırmağın vaxtıdır. Bu günlərə qədər ötürülən əfsaniyə görə, rahiblər burada Attilanın nəvələrini Romalıların təqibindən gizlədirmişlər. Bu məlumatı təsdiqləyən tarixi sənədlər və ya məlumatlar yoxdur. Maraqlıdır, Hun imperiyasının vələhdlərinin Qafqaz Albaniyasındakı manastırda gizlədilməsi ehtimalı hardandır? Tarixi təsadüflər bu əfsanənin xeyrinə işləyir. Həmin dövrdə, yəni 5-ci əsrin sonu, 6-cı əsrin əvvəllərində Qafqaz Albaniyasının bəzi əyalətləri şimaldan axışıb gələn türk dilli tayfaların məskəninə çevrilmişdi. Bu tayfaların arasında ən fəalı Hunlar idi. Qəribə olan budur ki, Hun tayfaları burada xristiyanların deyil, qeyri-xristiyan əhalisinin, köhnə din pərəstişkarlarının havadarları kimi çıxış edirdilər. Yazılı tarixdə Hunların hətta kilsələri xristiyan dininə bağlı kitabları yandırdıqları barədə məlumatlar da var. Belə olan halda Alban rahiblərini, Hun vələhdlərini qorumağa nə vadar edirdi? Deməli, Hunlar xristiyanlığın keşişçisi olublar. Bəlkə rahiblər Sasani hökmdarlarının sifarişini yerinə yetirdilər. Axı bu da məlumdur ki, Bizans hökmdarı və Sasani şahları lazım gələndə öz məqsədlərini həyata keçirmək üçün
Hun hərbi qüvvələrindən istifadə edirdilər. Onlar gah Albanlarla, gah Xristianlarla əlbir olaraq iki böyük imperiya, Sasanilər və Bizans arasında gedən siyasi və ideoloji mübarizədə iştirak edirdilər. Və nəhayət, əgər Attilanın nəvələrinin burada gizlədilməsi barədə məlumat dəqiq deyilsə, gizli qapı, təhlükə zamanı istifadə olunacaq saxlanışlar, müşahidəçi məntəqələri, müdafiə qalası, bir sözlə, belə ciddi müdafiə sistemi dinç təsərrüfatçı həyat yaşayan rahiblərə nəyinə lazım idi? Bazilikalardan birinin şimala açılan qapısını və pəncərəsini sonralar niyə bağlamışdılar? Deməli, Attilanın izləri bu torpaqlara uzanır. Sirli görünüşü, 7 rəqəmin magiyasında olan bu kilsə manastır kompleksi Attilanın izini qoruyur. Qədim qax torpağını böyük tarixlə bağlayır. Onların yerli əhalini dəstəkləməsi və onların dininin müdafiəçisinə çevrilməsi təsadüfi deyil. Eyni dildən, eyni dindən olan insanların bir-birini müdafiə etməsi təbiidir. Məhz belə olduğu üçün Attilanın vədəhliləri bu torpağa gəlməli oldular və bugün də onların izləri bu torpaqda yaşayır. Yerli əhali 80-ci illərdə burada tədqiqat aparan alimin üstü yazılı nəhəng bir daş tapdığını və gizli şəkildə onu buradan apardığını söyləyirlər. O daşın üzərində nəyin yazıldığı və nədən bəhs edildiyi sirdir. Və ola bilsin ki, burada məhz Attila və onun nəvələri haqqında informasiya var imiş. Ola bilsin ki, buna görə kitabı Sovet dönəmində məxfi şəkildə ölkədən çıxarılıb. Yeddi kilsə məbədində aparılan tədqiqatlar zamanı tapılan bir çox əşyaların aqibəti bugün də bəlli deyil. Amma nə yaxşı ki, nəsillərdən nəsillə ötürülən yaddaş və bütün deyilənləri açılış verən memarlıq var. Yeddi kilsə məbədi öz quruluşuna və tikintisinə görə bütün sirləri açır. Bu sövmələrdə olan məzarlar Attilanın nəvələrinə aiddir. Buradan tapılan sümüklər də məhz böyük Attilaya aparan izdir. Böyük ehtiramla, hörmətlə, böyük Fatihin nəvələri bax bu torpaqda dəfn olunur. Və 7 kilsə manastır kompleksi məhz onların müdafiəçisinə və sonra da xatirələrini yaşadan böyük bir abidiyə çevrilib. Mamıra bürünmüş daşların açılmayan sirləri var. Türk torpağı olan Qax rayonunda Yeliseyin, Attilanın, Yunus Əmrənin, Şeyx Nizaminin izlərini gördük. Bu izlərə düşüb sirləri açdıq. Hələ bir çox sirlər bizi gözləyir. Qax əsl tarix dəfnəsidir. Biraz mistik, biraz da real olan bu aləm öz tədqiqatçılarını gözləyir.